Assalamu alaikum, hürmetli yıldaşlar. Hazırın kündə bütün dünyada tarqalgan koronavirus pandemiyası memleketler ahalısını oylantırıp koydu desem mabalağa bulmaydı. Memleketimizde koronavirus epidemiyasiya karşı öz vaxtıda körülgen çara tedbirler nəticəsi de köpləb hudutlar bu xaftan saklap kalındı. Şunga qaramay, əksəriyyət cəylərdə bolgani kəbi tumanımızda ham karantin çaraları kullanılgan. Tumanımız ahalısını pandemiya dövrüdə iqtisadi ictimai cihattan kollab kuvvetləş maksadı da mövcud 1670-də ictimai ximayaya muhtaç və ihtiyacmənd ailələrgə 763-də saxavatpeşə tədbirkarlar tamamından cəmi 2,5 milyard somlik gündəlik azıq-ovqat və darı-dərman məhsulatları yetkəzib verildi. 112 nəfərgə fermer xocəliklərdən səbzavat, palız ekilləri ekiş üçün 56 hektar, qallədən boşagən meydanlarga təkrarı ekin ekiş maksadı da 755-də xanadanga 151 hektar yer meydan əcrət verildi və bu işlər davam etmaqda. Şunindik, 1056 nəfər mexnətkə layaqətli işsizlərinin 1020 nəfəri, ya ki 96,5% daimi iş bilən təminləndi. Hürmətli yurttaşlar, bütün dünyada bolayatken koronavirus pandemiyası öz oranında tumanımız ahalısı ortasında sarasımaya düşüş xalatlarını keltirip çıkarışı təbii elbette. Ben şu fırsatdan faydalanıp fukaralarımızda sarasımaya düşməslikini, bu orunsuz ekalligini əsaslı rəvişte təkidlamaqçı edim. Tumanda 195 nəfər karantinge alıngan fukaralar bulup, 28 nəfər fukara kəsəllikini əsarəsiz keçişi bilən üy şəraiti də davam alacaklarını davam kıldırmaqdalar. Tumanda koronavirus infeksiyasının tarqalışını aldığını alışmaqsa da kal mərkəzi təşkil kılıngan bulup, tün hükün fəaliyyət alıp barmaqda. Mərkəzdə axaldan kilib düşkən müracaatlarına cevap veriş, həm də birləmçi azıq avukat, darı darman maksulatlarını yetkəzib veriş işleri yolga koyuldu. Şu bilən bir qatarda təşkil kılıngan 4 mobil yuruh məsul xadımları və tez tibbi yardan brigadaları üçün 31 mobil telefon aparatları alıp, kelinib kuşlak ailevi poliklinikalardaki mobil yuruh azalarına tark atıldı ve ahalının müracaatlarını kabul kılış işleri yolga koyuldu. Tumanımız ahalısıya koronavirus pandemiyasının təsirini pesaytırış maksadında mövcud idara təşkilatlar, tədbirkarlık subyektleri binalarına, bazarlar ve ahalı yığıladigen caylarına, tumanımızga kirib çıkadigen çeyara postlarına 150-likte dezinfeksiya tunelleri ornatıldı. Şunindek, 50-likte mahallelere ve 20-likte idara təşkilatlarına koşunca cemi 70-likte zamanavi tana hararatın tezlik bilen ölçüş vasıtaları, ahalının kem təminlengen 65 yaşdan aşken kesellikleriye bir ölçüm bulgen 174 nəfər fukaralarına bepul darı darman vasıtaları tarqatış maksadı royxatları şekillendirilip kuşlak ailevi poliklinikalar arkalı yetkizildi. Bundan taşkarı 20 mingdən artık maske, 102 dana dezinfeksiya kiyimleri, 55 de dezinfeksiya kılıç maslamaları alıp verildi. Tibbiyat birleşmesinin yukumlu kesellikler bölümüne davalanış için şer-şaraitler yaratıp verildi. Yani 25 de oranga merkezleşken kislorod yetkazıp veriş maslaması ornatıldı ve 10 ta koşumça kislorod balıları alıp yetkazıldı. Ahalımızın karantin davranı qiyinçiliklərsiz ötkəziş və turmuş tərzini yenə də yaxşılaş məqsədində dövlətimiz tamamından yaratıb verilətkən imtiyazlardan faydalanan tədbirkarlıq subyektləri sanını ötkən ilgə nisbətən köpəytirişini məqsəd qılgənmiz. Çünki bu öz növbədə iş oranı və büdcəyə qoşumça mənbə hesablanadı. Cari yıldə yəngidən təşkil qılınadigan kiçik biznes subyektləri sanı yüzəsindən təsdiqlənən illik rejə 325 təqilib belgilənən. Şundan yanvar iyun aylarında 153 də rejə qılınğan olub, həqiqətdə 292 də kiçik biznes subyektləri yəngidən təşkil qılındı. Tumanda mövcud 2829 də tədbirkarlıq subyektləri 497-təsi pandemiya vaxtında fəaliyyətini toxtatgan idi. Şundan karantin qaydalarına əməl qılğan halda 485-təsi fəaliyyətini tiklədi. Hazırda 12 təsi fəaliyyət yürütməyibdi. Bunların ham belgilənən tərtibdə fəaliyyətin tikləş çaralarını görəmiz. Tumanda 2020-ci il yanvar-iyun aylarında tədbirkarlıq subyektlərinə 134,3 milyard somlik kreditlər əcrətildi. Pandemiya dövründə tədbirkarlıq subyektlərini qollab-quvvətləş məqsədində ticarət bankları tamamından 10,621 də qarzdarlara əcrətilən cəmi 45,2 milyard somlik kreditlərini qaytarış müddətləri 6 ay müddətə uzadılıb verildi. Bugünkü gündə tumanımızda 2020-ci ildə yenidən işləp çıxarış və sənaye xizmət göstəriş fəaliyyətlərinin kengaytirilmiş məqsədində 411-də ümumi qiyməti 2 trilyon somlik layihələr işə düşürülüşü, nəticədə 3447-də yeni işçi orullar yaratılışı belgilənən. 2020-ci il 1-ci iyul xalatiga təsdiqlənən mənzilli qrafiklərə əsasən işə düşüşü kerak bolgan layihələr toliq işə düşürülüb 615-də işçi orulları yaratıldı. Qalğan yeni layihələrin ham öz müddətində əməliyyə aşırılışı təminlənədi. Özbekistan Respublikası Prezidentinin 2020-ci il 8-ci iyundagi tədbirkarlık fəaliyyəti və özünü özü bənd qılışının dövlət tamamından tərtibkə salışının saddalaşdırış çara tədbirləri torusudagi PK 47-42 san kararı bilən özünü özü bənd qılgan şəxslər şüğullanışı mümkün bolgan 67-də fəaliyyət
türleri üçün hər bir ailə tədbirkar dəsturu dairəsində kreditlər əcrətildi. Bugünkü gündə cəmi qiyməti 6 milyard som, şundan bank krediti 4-3 milyard som bolgan 125 də layihələr şəkilləndirildi. Uşbu layihələr əməlgə aşırılışı nəticəsində 149 nəfər fuqaralar özünü özü bənd qılışı rəcələşdirilgən. Tumanda 6 ay davamında axalı bəndliyini təminləş və yəngi iş orularını təşkil qılış boyunca 2020-ci il yanvar-iyun aylarda Tuman axalı bəndliyə köməkləşiş mərkəzi 4112 nəfər fuqara müraciət qılıb, 950 nəfər fuqara daimi iş orulara işə cəlbləşdirilgən bolsa, 110 nəfər fuqara kəsibkə oxutuldu. 3554 nəfər fuqara xalq tölənədigən cəmaat işlərə cəlb qılındı. Şunindik, bəndlikə köməkləş dövlət cəmqarməsindən 157 nəfər fuqara 296-3 milyon son miqdarda, yəni ötkən ilgə nisbətə 10 bərabərgə köp miqdarda subsidiyalar əcrətildi. Tumanda dəstur əsasında cari ildə 1167-də yəngi iş oraları yaratılışı rejələşdirilgən. Bunun üçün bərçə imkaniyyətlərimiz məvcud. Xalqımız üçün küz qış dövrədə kəfalətlənən iş oranı və azıq avukat məhsulatları bilən təminləş ən mühüm vəzifələrdən hesablanadı. Bu oranda zamanavi istixanalar təşkil qılınışı vəzifə yeçiminin bir amılıdır. 2020-2022-ci illərdə cəmi 60 hektar meydanda ümumi qiyməti 271 milyard somlik, 32 də layihə əməlgə aşırılışı rejələşdirilgən olub, 320 də yəngi iş oranları yaratış belgilənən. Cari yıl tümanda 7,5 hektarlık 6 da istihana faydalanışıya tapşırılgan bolub, onların xarici kreditler linyaları xüsabıya 3,5 milyon dolar əcər etildi. Dəsturda belgilengen layıqalarının əməlgi aşırış nəticəsi de yıl yakını da tümanda cəmi 41 hektar meydanda 26 da istihanalar təşkil kılınışı xüsabıya 7000 tonla xasıl alış kütülmaqda. Yeşitirilgen xasıl mahsulat narxının bərqalılığı küz kış dövrədə qəmləşkə və eksport kılışkə mölcələnədi. Tuman axalasıya kış-bahar məsumdə cəmi 13827 tonna məhsulat zərurluğunu hesabka alıb, məhsulatlarını zəxirə qılış üçün tumanımızda bərçə imkaniyyətlər mövcud. Fakat yine yetişməyədigən 500 tonna kartoşka məhsulatlarını başqa vilayətlərdən alıb geliş rejələşdirilgən. Uşbu məhsulatlarını saxlaş üçün bugünkü gündə 17 də tədbirkarlıq subyektlərdə yetərli zamanavi muzatkişlər ambarxanalar mövcud olub. Yıl yekuniyə qədər yengidən 4 də zamanavi muzatkişlər quruluşu rejələşdirilgən. Şunindik, tumanımız eksportörleri tamamından 2020-ci ilde xududdaki karxanalar tamamından cəmi 7-6 milyon akış doları, yanvar-iyun aylarda cəmi 3-8 milyon akış dolarlık eksport kılış belgilengen olub, əməldə 6-1 milyon akış dolarlık eksport əməlgə aşırılıb, rejə 157% bəcərildi. Belgilengen yıllık rejəmizin bəcəriş imkaniyyətlərimiz yetərli. Pandemiya şəraiti də tumanımız büdcəsinin kəfalətliliyi köpkinə məsələlərini yetişilişiyə alıb gələdi. Tuman boyunca 2020-ci ilin birinci yarım illiki üçün büdcəsinin daramətlər qismiga məbləğ tolaş boyunca rejə 33.4 milyard somga, yaki 107.1% bəcərildi. Şundan, məxəlli büdcəyə belgilənən prognoz rejəsi 22 milyard somga bəcərildi və məxəlli büdcəyə qarayıb 2.1 milyard som məbləğ qalışı təminləndi. Hörmətli yurttaşlar, aldığımızda yenə bir mühüm, yəni küz qış mövsümünə tayyarlıq görüş vəzifəsi turubdu. Bu barada mövcud ictimai saha obyektlərdə küz qış mövsümünə tayyarlıq işləri başlayıb yuvarıldı. Xüsusən tumanımızdakı məktəblərdə, məktəbkeçə təlim müəssisələrdə, sağlıqlı saxlaş sistemində istiş tizimini təminləş, qazanxanalarını əlməşdiriş, tam qismlərini təminləş, təzə içimlik suyu bilən təminləş, xacatxanalarını təminləş və ən əsasisi kömür zəxirəsi cəmqarılışı üçün yetərli məbləğlər əcrətilgən və işlər öz müddətlərində yekunlanadı. Tumanın 55.6% axalısı mərkəzləşkən içimlik suyu bilən təminlənən olub, yıl yekunu bilən 72.5% axalı içimlik suyu bilən təminlənədi. Qadırlı yıldaşlar, yukarıda təkidləgənimdir, koronavirus pandemiyası tumanımızı həm çetləb ötmədi. Qoşqöpür Tibbiyat Birləşməsində koronavirus kəsəlliyə çəlingən bemarlarını davalaş üçün 25 də orunlar təşkil qılıngan olub, qoşumca rəvişdə 35 də orunlar yaratılışı üstüdə iş alıb barılmaqda. Uşbu kəsəllik bilən kəsəllənən bemarlar üçün 63 türdəki darı-darmanlar zərurluğu anıqlanıb, şundan Tuman Tibbiyat Birləşməsində koronavirus kəsəlliyə çəlingən bemarların davalaş üçün zərur boladigən darı-darma vasitələri zəxirəsi yaratılgan olub, qoşumça zəxirə üçün 3-4 milyard somlik darı-darmanlar vasitələrə ehtiyac tuğuluşu hesab kitab qılındı. Uşbu məbləğlər inqirazga qarşı cəmqarma və Tuman büdcəsindən əməlgə aşırılırdı. Heç kimə sirəməz ki, xalqımızın azıq-ovqat zəxirəsinin ən mühümü buğday hesablanadı. Bu yıl fermerlerimiz tamamından ortaça 60 sentinerden hasıl alıngan olup, 10.000 tonnasının dağını kayta işleş karxanalarına, 10.000 tonnasını ya ki ortaça 25 milyar somluk buğday fermerlerinin öz ambarlarında kaldı. Qalladan boşayan cəmi 3455 hektar meydanlarının 3160 hektarına azıq ovqat mahsulatları ekiş rejələşdirilgən olub, ekiş işleri devam kılmaqda. Tumanda 2020-ci yıl paxta hasılı üçün cəmi 10181 hektar meydanına paxta ekilib, 168 fermer xocalıkları tamamından dövlətkə 29520 tonla paxta xam əşyası yetkəzib veriş boyunca şartlamalar tüzülgən.
Hazırda ekilgen 10.181 hektar oza meydanlarının köstekleş fazası rivajlanışının yakşılığını hesabge alıp, bu küzde tumanımız maliyevi ahvalının yakşılanışına ümit kılamız. Sizlerden oza perverişide öz hisselerinizin koşup, koşumça daramat alışlarınızın istegen bolar edim. Tumanda 500 hektar meydanlarına sebzavat ekilleri ekilgen bulup, 23.903 tondan sebzavat, 9.525 tondan palız mahsulatı, 3.093 tondan meyve ve 507 tondan üzüm yetiştiriş rejeleştirilgen. Meyve sebzavatını kemede 2 beraberge aşırış hesabıya koşumca 66.275 tonla, şundan sebzavat mahsulatları 59.360 tonla, palız mahsulatları 6.633 tonla ve dükkekli ekiller 1.505 tonla yetiştirildi. Hürmetli yurttaşlar, şu fırsattan faydalanıp, tumanımız sahavat peşe insanları, sahavat ve kömek umfal hareketi tedbiride faal iştirak etişe çakırıp, ahalımızga karantin kaydalarga men başçılık, berçemiz kat tıkraya kılışımız lazımlığını sarasımaga düşmesliklerinizi sorayan bolar edim. İtibarlarınız için rahmet.